Sən bizimsən, bizimsən durduqca bədəndə can. Yaşa, yaşa ey şanlı Azərbaycan. Əziz Kanal 13 izləyiciləri, sizi Ankara'dan Cəbəci Əsr Məzarlığından salamlayırıq. Bugün bu önəmli gündə 28 May Cumhuriyyət günündə Azərbaycan Respublikasının banisi, qurucusu olan Məmməd Əmin bəy Rəsulzadənin məzarı üzərindən canlı yayımıza başlayırıq. Ziyarətçilər arasında Məmməd Əmin bəyi və onun silahdaşlarını, əqidədaşlarının xatirəsini yad edənlər arasında hamımızın sevimlisi Toğrul bəy İsmail da var. Toğrul bəy üçün bu bayram iki qat bayramdır. Məmməd Əmin bəy ənənələrini davam etdirən Rafiq bəy, Allah ruhunu şad eləsin, qəni-qəni rəhmət eləsin və xanım Xəlilovanın evladıdır. Demək olar ki, Toğrul bəy Azərbaycanın ikinci səfər cümhuriyyət olmasına müvəffəq olan şəxslərin azadlıq uğrunda, cümhuriyyət uğrunda savaşının, mücadiləsinin canlı şahididir. Bu özəl gündə biz elə söhbətimizə buradan başlayaq. Toğrul bəy, sizin üçün 28 may cümhuriyyət günü nə deməkdir? Burada olmaqla bağlı duyğularınızı alardıq və daha sonra da 87-ci ildən başlayan azadlıq hərəkatından bu günümüzə qədər, yəni bizi yenidən cümhuriyyət, respublika olmaq uğrunda savaşanlarla bağlı xatirələrinizi istəyərdik bizim Kanal 13 izləyicilərlə paylaşasınız. Çox sağ olun. Bu arada sizin kanalınız vasitəsilə həm sizləri, həm bütün Azərbaycan millətini bu vacib gün dolayısıyla təbrik edirəm. Azərbaycanın İstiqlaliyyət günü, Cumhuriyyət günü kutlu olsun. Bu çox önəmli bir şeydir. Yəni Azərbaycan türkləri, Böyük Məmməd Əmin Rəsulzadənin söylədiyi kimi ilk dəfə 1918-də bir millət olduqlarını ortaya koymuşlar. Yəni, çünki istiqlaliyyətin ilan etmiləsi, yəni kimsə millət olaraq görmədiyi bir dönəmdə bir millət şəklində ortaya çıxışı və bunu Cumhuriyyət şəklində ortaya koyuluşu və ilk gündən Milli Şura, yəni Şura-i Milli və ya daha sonra parlamentar sistemin də ortaya atılması ilə birlikdə Azərbaycan gününün ən modern dövlət yönetim şəklinin ortaya qoyulmuşdur. Yəni bu Azərbaycan türklərinin nə qədər o dönem üçün düşüncə olaraq mütəvəkkil fikirlərə yaxın olduğu, mənimsədiyi, qəbul etdiyini, kültürel dəyərlərə, bəşəri kültürel dəyərlərə, mütərəqqi kültürel dəyərlərə sahib çıxdığını ortaya qoymuşdur. Yəni və ən çətin olan bir məsələlərdir. İlk dəfə şərqdə, Müslüman şərqində bir cümhuriyyətin ilan edilməsi, bununla birlikdə qadınlara da seçib-seçilmə haqqı verilməsi, vətəndaşlıq hüququnun ortaya qoyulması, ən önəmlisi isə ideolojik düşüncənin, yəni türkləşmək, müasirləşmək, islamlaşmaq fikrinin də bir rəmz olaraq bayrağa həkk edilməsi olduqca vacib hadisələrdən biridir, qurur verici hadisədir ki, zamanında Stalin Məmməd Əmin Rəsulzadə sorarkən ki, siz bu millətə nə verdiniz bu 23 ay içərisində? Onun bir itirafı var, dahiyana bir itirafı. Deyir ki, biz bəlkə çox şey verənmədik, amma istiqlalı tadını yaşatdı. Gerçekten o tad bir dəfə alındı mı, davamı gəlir və onu durmur. Yəni illər boyu Azərbaycanlılar Sovet işğalı olsa da 27 apreldə 1920-də mübarizələrini davam etdi. Yəni bu ideologiya, azadlığa, düşüncəyə sahib olan insanların çoğunu zamanla, hətta belə deyək də, mənim belə tələbəliklərimdə kim ki Azərbaycanın gələcəyini, mütərəqqisini bilirsə, mən müsavatçı deyə bir nətər deyim, damğa kimi o dönəmdə vururdular üzərinə. Amma bugün görürkən o ki, Məmməd Əmin Rəsulzadənin və silahdaşlarının düşüncəsi, ideologiyası bütün Azərbaycan xalqına böyle deyim de canına yayılmıştır. Ve ekseriyet artık xüsusilo o 80'lerin sonu, 90'ların başındaki o mübarizələri kanıyla, canıyla katılarak, bedeller ödeyerek elde etti. Bugün birileri belki deyir ki, azadlık için ne verdiniz? Azerbaycan belki gerçekten de tarihlere baktığınızda en son müstəqilliyini elan eden ölkə kimi görürsüksə də bunun səbəbi də odur ki, bu mübarizə ən ağır Azərbaycan uğrunda gedildi. Yəni, Azərbaycanın müstəqil olmaması üçün Qarabağ problemi ortaya aldı, etnik məsələlər gündəmə gətirildi, Bakıda qanlı 20 yanvar hadisələri yaşatıldı, 88-dəki o meydan hərəkatı dağıtıldı, digər şeylər. Amma görürkən o ki, yəni bu nətər deyim, özgürlük, azadlıq düşüncəsi bizim millətin canına, qanına, şuuruna o qədər işləmişdi ki,
kısa bir süre içerisinde, zaman içerisinde insanlarımız her şeyden vazgeçerek azatlıklarını her şeyin üstüne koyuyor. Ve geçiş bir dönemi oldu. Kısa bir dönem, işgal dönemi. Belki bizim için uzun bir dönemdir. 28, 26 yıl, 30 yıl. Ama tarih için kısa bir dönem. Bugün de bu bayrama biz üzüak girdik. Çünkü temeli müstakillik ilan edilenden, 91'den atılan milli ordunun kuruculuğuyla başlayan, milli devlet geleneğiyle yani ki Abdülfaz Elçi Bey döneminde atılan o adımlar daha sonra devletçilik enenesi şeklinde bugün görüyoruz. Günümüzde Azerbaycan'ın iktisadiyatının süsüyle neft gelirlerinin, gaz gelirlerinin artmasıyla birlikte iktisadi sahede çok ciddi ilerleyiş ve ordu kuruculuğuyla da en önemlisiyle sadece ordu kuruculuğu değil. Azerbaycan Türklerinin içinde yaşadığı o vatan sevgisiyle birlikte bir yeniden böyle diyeyim dirçelme ve torpaqların işgaldan azad edilme meselesi gündeme geldi. Bu çok gurur verici hadiseydi. Yani belki azatlığımızı aldıktan sonra ilk defa o zaman gurur hissi yaşamıştık azat olunca. Şimdi ikinci defa tekrar o dik şekilde yürüyebiliriz. Yani bugün bana göre mesela bugün Büyük Mehmet Emin Öztürk'ün mezarının önünde durarak size röportaj vermek de ayrıca bir gurur kaynağıdır. Şimdi bir hafta dediniz ki ailesi, tabii ki ben uşaklıktan, gençliğimden böyle deyip de bizim ailede bu cür meseleler devam edildi. 60'lardan, 70'lerden bu hareket başladı. Yani Elçi Bey, Akam ve diğer arkadaşlar ilk defa bu hareketi ortaya başlattılar. Ama dediğim gibi bu ateş hiç zaman sönmüyor. Yani onlar sadece üniversiteli gençler, genç aydınlar olarak hareketi başladılar. Talebeler oldu, diğerler oldu. Herkes imkanı dahilinde bir şeydi. Ama bu azatlığın temelini atan, temelini koyan millettir. Yani Azerbaycan milleti istedi ki azat oldu. Yani bu ruh her zaman yaşayırdı. O talep zamanı geldikte de özünü açıklarırdı. Yani dedim bunun için sadece yani Azerbaycan milletinin azatlığı uğrunda canının geçmiş başta Mehmet Emir Özsuzade, Nesip Bey, Yusuf Bey, Lüfet Ali Khan Koyuski, Ali Merdan Bey, Topçubaşov ve diğerleri olmakla esin evvellerinde, 20. esin evvellerinde, daha sonra Abdülfaz Elçi Bey gibi, onun silahlaşları ve diğerleri kim? Yani hizmeti olan herkesin karşısında baş eğmek gerekiyor. Unutmamak gerekiyor. Bu bizim ortak tarihimizdi. Bazen böyle hata yaparak bu tarihi bazı dönemlerini unutmaya çalıştırılır. Bu doğru değil. Çünkü milleti millet oluşturan onun tarih şuurudur. Bu sebepten herkesi böyle ihtiramla yad ederek bütün Azerbaycan'ı, Azerbaycan severler de aynı zamanda bu güzel Cumhuriyet Bayramı günü bir daha tebrik ederim. Çok sağ olun. Teşekkür ederim hocam. Ve tekrar o tarihe dönmek istiyordum. Çünkü sizinle keçmişe qayıtmaqdan öncəliklə elə qeyd elədiyimiz kimi ulu öndərimiz Məmməd Əmin bəy Rəsulzadənin, onun silahdaşlarından, həmçinin Əbülfəz Elçi bəyin, atan Rafiq bəy İsmailin və digər ürəyi vətənlə döyünən, cümhuriyyətlə döyünən, Azərbaycanla döyünən hər bir şəxsin, xüsusilə də vətən torpaqları uğrunda canından qanından keçən şəhidlərimizin də ruhu şad olsun deyirik. Bu özəl gündə onların da xatirəsini yad eləyirik. Və siz az öncə qeyd elədiyim kimi siz də Azərbaycanda azadlıq hərəkatının təməlini atan şəxslərin, yəni evladısınız, o hadisələri siz də gəncliyinizdən yaşamışsınız. O illərdə bir gənc Toğrul İsmail olaraq, yəni sonunda nələri hiss eləyirdiniz və illər keçəndən sonra burada Məmməd Əmin bəyin məzarı qarşısında xüsusilə də bir növü təbii ki, torpaqlarımızın ürəyimiz istədiyi qədər Xocalımızı, Xankəndimizi azad etməsək də, amma Şuşamızı azad etmişik, geridə qalan torpaqlarımızı azad etmişik. Yəni bugün bayram bir başqa bayramdır, amma içində təbii ki, biraz buruqluqlar da var. Bax, istərdim ki, o xatirələrinizi bizlə paylaşasınız, o düşüncələrinizi. Təbii ki, çox sağ olun. Yəni, mən sevmirəm əslində bu cür şeyləri, çünki biraz mütəvazilikdən dışarı çıxır. Olsun, tarix üçün önəmlidir. Başqaları anlatsa daha yaxşı olar, amma dediyim kimi, gözümüzü açandan evimizdə xüsusilə aydınlar, ziyalılar toplanırdı, bu məsələlər müzakirə edilirdi, Azərbaycanın müstəqilliyi, digər məsələ, bu Sovet dövrü idi, bilirsiniz ki, represiyalar və təqiblər dönəmi idi. Yəni, bəlkə Stalindən sonra biraz yumuşama da olsa, amma represiya heç zaman səngimədi.
Yani bu mesela Fəz Elçibəyin tutuklanması meselesi, onun üzerine durmalar, aslında məhkəmənin bir siyasi mübarizə meydanına dönmesi, bunlar hamısı ciddi tarixi hadiselerdir. Bugün onu küçümsətməyə veya böyle ne tərbiyyə, değerini azaltmaya çalışmak aslında vicdansızdır. Çünkü ciddi şekilde mübarizə olub ve ciddi şekilde direniş olub. Yani sadece indi böyle deyelim de bizim aile de, ben de, yani biz sadece bu milletin fərdiyik. Yani dolayısıyla belki ziyalı olduğumuz için, daha çok okuduğumuz, bilgiye sahip olduğumuz için ve sade vatandaştan farkımız olabilir. Ona göre de boynumuzda bir borç var. Yani ziyalı ne demek? Yol gösteren, Türkçesi aydın. Bana daha çok hoş. Yani yolu aydınlata. Yani bu milletin derdine sahip çıkmak, onun ideyalarını, düşüncelerini yaşatmak bizim borcumuz ve esmemizdir. Yani Türklük bilinci, Azerbaycan'ın özgürlük bilinci, azadlık havası, abu havası, bunlar farklı şeylerdir. Yani ailede de biz öyle büyüdük. Yani hemşe milletimize, devletimize ve özgürlüğümüze sahip çıkma bir düşüncesi altında yetiştik. Tabii ki ilk harekat başlayınca da doğal olarak bazı meselelerde önde olursan. Ama bunu vazife için, herhangi bir şey için yapılmaz. Yani şahsen ben hiç yani vazifeye gitmedim. İstemedim bu, tercihim değildi. Aynı şekilde anam, kadın harekatın lideri olarak kaldı ki imkanlar var idi, teklif de edilirdi her birimize. Sadece atamız tabii ki hem Elçi Bey'in yakın silahdaşı olarak hem de bir şərqşünas olarak, alim olarak prosedürleri, təhsil sistemini, humanitar meseleleri bildiği için Elçi Bey döneminde humanitar meseleler üzere devlet müşavirdi. Ama dediğim gibi esas mesele vəzifə deyim. Yani biz zaten görürsünüz da bugün de akademisyenliğimizi devam ettirdik. Yani elim ne terbiyeyim. Yani atam da profesördü, anam da profesördü. Ben devam ettirerek profesörüm. Bugün oğlum 4. nesil tarihçidir. Yani bizim işimiz budur. Biz aydınlarız. Yani ziyalı ailesi işimizi gördük. Ona göre çok sevmiyorum bunu. Ama asan değil de onu söyleyebilirim. Yani bayrak fikrini gerçekleştirmek, mesela bir çok sembolik resim var. Elçi Bey ile benim ilk defa bayrağı 1998 Mayı'da kaldırıp ilk parlament binasının üzerinde. Çok sembolik gündü. Düşünün o dönemde böyle mesela Milli Marşı, Azerbaycan Sovyet Respublikası'nın değil, Azerbaycan Halk Cumhuriyeti Milli Marşı'nın seslendirmesine icazı verilmedi. Ve orada ben diktof kaset bende var idi. İlk defa benim elde etmiştik. Onu hazırlamıştık daha doğrusu elde etmiştik. Yani biraz doğru çıkmış. Hazırlatılmış bir kasetiydi. Onu orada mikrofon sayesinde, yani düşünün mikrofona o zaman tape, magnetofon dediğimiz şeyi koyarak seslendirdim. Yani bu şeraitte. Ve diğer meseleler. Hatta mesela açığını söyleyeyim. Meydan döneminde bu Mütəllibov döneminde xüsusilə Süleyman Demirel'lə o dönemde baş naziriydi. Rəhmətlik hər ikisini Allah rəhmət eləsin. Alparslan Türkeş başbuğ gelmişlerdi Bakıya. Düşünün ki yani havalanda karşılamağa icazı vermiyorlar. Yani ancaq partokratiya gidebilirdi digər. Yani o havalandan tutmuş meydana kadar karşılama mərasimi. Hatta bir hatirəmi söyleyeyim, bu ne kadar çetin oldu. Düşünün ki, səfirliğin binası yeni verilib, Türkiye himni çalacak, provokasiya mı oldu, ne oldu? Şey çalışmadı, o hoparlörlü xüsusi maşın vardı, ses güçlendirici. Orada seslendirilmedi Türkiye'nin himni. Yeni deyelim, ben biraz şüpheci olarak yanaştım ki, çünkü ne tür oldu? Azerbaycan SSR'nin himni çalındı ama şey çalınmadı. Yani Türkiye'nin himni çalınmadı. Şimdi karıştırmayayım. Orada biraz dikkatli hatıraları yada salmak lazımdı. Ama bir şey oldu. Mucize gibi bir şey. O meydanda toplanmış Azerbaycanlılar bir ağızdan Türkiye'nin İstiklal Marşı'nı söylerdi. Yani ilk defa böyle heyecan yaşadı. Çünkü o vakte kadar biz de düşünmürdük ki Azerbaycanlılar bu kadar Türkiye'ye sevgi gösterilen. Yani bu ayrı bir şeydi. Bunu anlatmak çetin meseledir.
Yani ne diyeyim, harekete koşulanları Sovet dövründə vəzifələrdən uzaqlaşdırdılar, işə almırdılar, sıxışdırırdılar, evlatların instituta qəbul edilməsini qəbul etmirdilər. Məsələn, elə bizim qardaşım, küçük qardaşımın da Bakı dövlətə qəbul olunması önü kəsildi. Və digər məsələ, yəni sıxışdırma çoxdur. Yəni bizim məsələn, təhsil üçün Türkiyə gəlməm, 91-də gəldim. Bu arada ilk dəfə məzarı da o zaman ziyarət etdim. 91-də ziyarət etdim. Gəlişimdə, Ankara gəlişimdə ilk işimdə də buraydı. Tapdım elədi. Sonra İstanbulda da Mirzəbala Məmmədzadənin məzarını və digər Azərbaycanlı, böyle diyelim de, o dönemde istiklal iletçileri araştırdık. Tapdıq mezarlarını temizledik. Piskündeydiler, bağımsız gündeydiler. Yani asant değildi. Sözü itiraf etmek gerekirse asant değildi. Ama zaman zaman bu meydan hareketi başlayınca, diğer şeyler başlayınca tabii ki o halkın desteği çok lazım. Halk karşısında, halk gücü karşısında kimse bir şey demedi. Yani bunu 20 yanvarda da gördük. Gördünüz yani Rus tankları girdi. 20 yanvarda haber elemedim. Milleti katletti. Ama ertesi gün kadınlar, 5000 çok kadın ki başında duranlardan biri de anamdı. Hanım Ferlova. Ondan sonra da bütün Azerbaycan milleti ertesi gün 1 milyondan çok insan meydanlara çıktı. Ruslar tankları çekmek zorunda kaldılar. Azerbaycan milleti kendi şehitlerini onlara layık şekilde defnedir. Ve harda düne kadar bize eğlence yeri gösterir ilk şehitliğimizde. Yani Dağüstü Park adlandırılan yerde ki bugün orası müqəddəs yerlerimizden biri bir şehitlik. Yani düşünün de bugün Ermeni Qarabağ'da görürsünüz ki mezarı kazıyor. Ama bu yeni bir şey değil ki Sovet hükümeti de bizim o 18. 20. yılda Azerbaycan için şehit olan mezarların üzerine eğlence parkı kurmuştu. Şu tarih şuurumuzu unutturmak için. Mangutla tutmamız için. Yani ben düşünürüm ki hala biz Azerbaycan milleti büyük milletti ki bu kadar eziyete, bu kadar asimilasyona, bu kadar inancın, dilin, elifbanın, ne bileyim kimliğin değiştirilmesine bakmayarak hala özünü, kimliğini, şəxsiyyətini koruyubsa mənə göre büyük millet. Ve bunun da temelinde yatan nesi mesela başta Mehmet Emir Əsülzadə olmakla o silahdaşlarının, əqidə dostlarının, Cumhuriyetin qurucularının ortaya attığı, o yandırdığı azadlık meselesidir. Yani istiqlaliyet ruhu. Yani bu büyük mesele. Yani bunu unutmamak lazım. Ve bunun temelinde de bu üç renkli bayrağımızın içinde simge olan o üç renkli felsefe çok büyük bir felsefedir. Onu da anlamamız lazım. İnşallah genç nesil bu değerlere bizden daha yaxşı sahip çıkar. Ki görünen de odur, daha güçlü sahip çıkır. Ve daha ucalara götürür. Şimdi bir hafta dediniz torpaq işgalı. Aslında Qarabağın əvvəl-axır Azerbaycan'ın geri alacağı belliydi. Bilirsiniz bu siyasi oyunlar nəticəsində gerçekleşti. Ama Azerbaycan torpaqlarının işgalı devam edir. Yani bugün bilirsiniz ki Azerbaycan bir bütün değil. Yani bugün Azerbaycan'ın güneyinde, yani İran coğrafyasında 30 milyona yaklaşık Azerbaycan Türk'ü adlandırmış Türk yaşıyor. Bugün Gürcistan'da var. Ermenistan arazileri Türklerden temizlenmişse de İravan başta olma hepsi tarihi Türk topraklarıdır. Derbent'i demirəm hala, yani Rus'tan aramızı pozmuyor. Ama işin gerçeği budur ki Azerbaycan gerçekten hem dağıdılıp hem parçalanıp hem şuur olarak, əqidi olarak, tarih olarak çok oynanma aparılır. Ama buna bakmayarak millet öz mənliyini, öz kimliğini koruyabilir. Ona göre yine deyirəm, Azerbaycan halkı karşısında belki etdiklerimiz hamısı o büyük bir okyanda, deryada bir damladır. Biz borçluyuz bu millete, ben öyle düşünüyorum. Hemen borcumu ne tər əldə edirəm? Bir ziyalı olarak görevimi doğru şekilde yerine getirerek, vicdanımın sesini dinleyerek, milletimin sözünü elimden geldiği için dünyaya çatdırarak. Bu da benim işimdir, yani bir ziyalı olarak. Herkes de öz işini. Mesela eyni zamanda bugün Səngərdə yatan əskərlərimiz var. Onlar arasında benim de tələbələrim var, zabitler arasında. Gurur duyuram onlardan ki, ne zamansa onlara ders demişim. Yani bu da benim için gurur vericidir ki, bugün onlar cəhbənin ön xəttində vətən sevgisiyle, millet sevgisiyle torpaq, quru torpaq üstünde yatarak vətənin o
ən ağır şərtlərdə qorumaya çalışın. Bu da ayrı bir şey. İndi təbii ki, buna görə gördük də savaş, o 44 günlük savaş içərisində millətimizin ruhunu da gördük. Yəni canından, hər şeyindən geçib əskərinə əlindən gələn edirdi. Yəni ruh ölmür, ruh yaşayır. Bu da ən vacib məsələlərdən biridir deyə düşünürəm. Burada da bizim xidmətimiz oldusa nə mutlu bizə deyək, ona deyək. Yəni, heç zaman kimliyimizi də unutmadıq. İndi Türkiyədə yaşayıb işləyirik, evlatlarımızda da bu kimlik var. Evdə öz şivəmizdə danışırıq. Yəni, bütün dillər Türkçədir əzizim mənim üçün, amma təbii ki, hər şivənin öz ayrı ləzzəti var. Yəni, bizdə evimiz, öz yeməyimiz, öz şivəmiz, öz... Harda olmağınızdan asıl olmayaraq. Təbii ki, yəni, bir də qazaqlılığımız da var, o da xəngəl təbii ki, baş tacıdır, qurut. Vacibdir. Türkiyədə tapmaq qurudu çətindir. Bir dəfə demişdim, Qazaxıstandan gətirmişdim. İmkan olduqca öyle şeylər var. Amma dediyim kimi, küçük vətən, büyük vətən, geniş vətən anlayışı var. Doğduğun yer, yaşadığın yer, babalarının, atalarının olduğu yer. Bir də düşündüyün yer büyük vətəndir. Mən düşünürəm ki, Azərbaycanı daha büyük vətən gözləyir. Yəni, milli hərəkatın, milli düşüncənin də zəfəri məhz o zaman olacaq. Yəni, Birləşik Azərbaycan, tək Azərbaycan ümidimizdir. Təbii ki, bunu da yaparkən, bunu da qurarkən, təşkil edərkən Türkiyə ilə, digər Türk cümhuriyyətləri ilə ittifaqı, birliyi də unutmamaq gərəkir. Yəni, biz bir millət olaraq ki, ayırmıram. Anadolu Türkliyindən, Türkistan coğrafiyasından heç ayırmadım. Bu biz bir bütünüz. Parçalasalar da kimliyimizi heç zaman unutmadık. İndi bir uyanış dövrüdür. İnşallah bu uyanışda gerçekleşecek sonuna kadar. Ama bunu da ifade etmek isterim. Yani bir millet olarak, bir cemiyet olarak biz hiç zaman başkalarının varlığı için tehdit oluşturmadık. Eksine onları her zaman himayemizde daha yakışı yaşamak için, daha refahlı yaşamak için imkan yarattık. Yani en best örneği son tarihi hadiseler. Yani 44 günlük vətən müharibəsində. İşgaldan önce Dağlıq Qarabağ bölgesinde uydurdukları özel vilayette yaşayan Ermeni sayısına bakın. Ermənilər işgal etdikləri, güya öz əraziləri saydılar, dönəmində yaşadıq erməni sayısına. Yəni bizim dönəmimizdə daha çox erməni yaşayırdı, daha çox sahiblənirdi. Erməni işgal etdikdən sonra daha az yaşayır. Yəni çünki agresivlik ayrı şeydir, bizim millətdə o yox. Yəni müharibənin özündə də diqqət etdiniz, nə qədər yəni, insani davrandı ordumuz. Yəni ermənilər şəhərləri ateşə tutarkən, biz savaş bölgesinde herhangi bir yaşayış yerini bile ateş etmedik. Yani vurulan hedefler de nokta ateşiyle vuruldu. Yani Ermeniler uşaq bahçesinde, mektepte ne bileyim ne yerde karargahlar kurmuşlar ki sabah paspar bağırsınlar. Ama bir tane sübut eleyemmemden. Yani ölen sivil yok bu kadar muharibinde. Çok acımasız muharibiydi ama ölen bir tane sivil yok Ermeni tarafında. Ama Azerbaycan savaş bölgesinin kenarında Ermeni bu yasak olan yani Bərdəyə, Gəncəyə, Tərtər bölgə, hər yer. Yəni Bakıya qədər hardəsə atacaq. Bəli, Xırdalana qədər gəldi çıxdı o raket. Yəni görünən insaniyyət ortalıqdadır da. Yəni Avropanın da o batı qərbdə bas-bas humanizmlə insanlıqdan bağırır. Düzdür, mən hər zaman qərbin bizə lazım olan dəyərlərinə sahib çıxmasını, yəni onlardan bir çox şey öyrənəcəyik, amma bu humanizm məsələsində kesinlikle onların bizdə öyrənəcəyi çox şey var deyə düşünürəm. Toru bəy, özellikle bax sizin dediklərinizə bir xüsusilə istəyərdim fikrinizi alım. Azərbaycanda siz də qeyd elədiniz ki, yəni dinindən, irqindən, milliyyətindən fərq olmayaraq, yəni multikulturalizm çox geniş vüsət alıb. Bütün ya ona multikulturalizm deməyəlim. O doğru bir ifadə deyil. Azərbaycan. Yəni hər kəsin anlayacağı şimdi dəbdə olan bir kəlimədir deyə bəli. Multikulturalizm. Dilimiz də dönmür demək. Bizim burada dostlarımız var. Söyləməmiz doğrudur. Onlar bizdən daha yaxşı ifadə edir amma bunun o deyil. Bu xoşgörüdür. Yəni normal türkçəsi xoşgörüdür. Yəni Azərbaycan türkləri Azərbaycanda əhalinin 90%-dən çoxunu təşkil edir. Müslüman olaraq da 94%. Ya bu beynəlxalq kateqoriyalarda da böyledir. Ama bu hiç zaman kimseye yansımadı. Ya, savaş da onu göstərdi ki, yani 44 günlük savaşta bizim bütün Azərbaycanın dört bir bəli, ait, müxtəlif, etnik fərq etmədən herkes vətən torpağı uğrunda vətən olarak gördü. Bu çok vacib məsələdir. Yani vətən anlayışı farklıdır, millet anlayışı farklıdır. Bu cəhətdən de bu 44 günlük savaş çok şey ortaya koydu. Yani bu son günlərdə moda olan bir İsrail-Fələstin qarşı durmasında tərəf almaması. Bir kərə bunu söyleyeyim ki, orada da yəni Musevi inancına sahib Azərbaycan vətəndaşı da Azərbaycan üçün
canından geçmiş, eyni zamanda Fələstinli əsilli Azərbaycan vətəndaşı da Azərbaycan üçün canından geçmişdir. Yəni bu Azərbaycanın nə qədər millət olaraq, xalq olaraq bu dəyərlər sahib çıxdığını göstərirsiniz. Son olaraq biz sizinlə bugünkü ziyarətinizdən öncə, öncəliklə təkrar deyim, çox keçmiş olsun. Yəni COVID vakasından sizdən də yan keçmədi. Bəli, amma çox şükür ki bizimləsiniz, atlatmışsınız. Və dünən bir söz dediniz, o mənim çox ürəyimə toxundu ki, bu COVID-ə bulaşmadan öncə, yəni vəziyyətiniz ağır olanda iki şeyi düşündünüz ki, bir Şuşaya getmək istəyərdiniz, o arzusundaydınız. Bir də atanızın məzarı. Yəni bu o demək ki, sizin üçün atanızın məzarı qədər Şuşa da önəmlidir. Şuşa da həmçinin, yəni yəni şöyle belə deyəlim də, yəni mən düşünürəm ki, indi çox sağ olun bir kərə keçmiş oldudur. Bəladır hər kəs ona xəstələnir. Ən ağır dönəmində, ən ağır şeydir reanimasiyada. Ağlımdan keçir. Birinci altı bir istəyirdi ki, mütləq görəmədim, görmək gərəkir. İnşallah tam sağaldıqdan sonra da bu ziyarətləri gerçekleştireceğim, düşünürəm deyə. Şuşa hər bir Azərbaycan, sadəcə mənim üçün deyil, hər bir Azərbaycan üçün müqəddəs yerdir. Yəni bunun uşaqlığımdan, yəni gəzmişəm, görmüşəm, olmadığım yeri yoxdur. Atamız hər il götürürdür. Onun ayrı bir ecazkarlığı var. Şuşa aynı zamanda bir mədəniyyət mərkəzidir. Çox zaman Azərbaycanda bilirsiniz, biz sevirik musiqi, sənəti. Şuşa sənət mərkəzidir, amma bir şeyi də unutmamaq lazım. Yəni Əhməd Ağaoğlu kimi bir dahi də, siyasi dahi də, ideoloq həm Azərbaycanın tarixində, həm Türkiyə tarixində önəmli rol oynamış, ciddi mübarizə aparmış Türklük üçün bir şəxsiyyət də Şuşadan çıxmışdır. Yəni Üzeyir Hacıbəyli də sadəcə kompozitor deyil, aynı zamanda çox ciddi Azərbaycan Xalq Cümhuriyyətinin həm qəzet redaktorudur, həm düşünürüdür, ədibidir, siyasi xadimidir. Sadəcə sonrakı şərtlər onun sadəcə sənət üzərində inşaat edilir. Yani böyük şəxsiyyətləri çıxarmış bir yerdir. Yəni bunu unuturuq hər zaman. Yani ona görə bizim üçün çox önəmli yerlərdən biridir deyə düşünürəm. Yani təbii ki, boşuna da ora işğal edilmədi. Yani düşmən tərəf oranı da belə canı bahasına qorumağa çalışmasının səbəbi də özləri üçün də uydurub bir müqəddəs yer etməsinin səbəbi də bu. Azərbaycan türklərinin bir növ mənəviyyatını içindən almaq, yox etmək amacıyla başlayır. Mən şükür Allah, bizdədir. Yaxın zamanda da mən düşünürəm ki, bütün siyasi şəraitin çətinliklərinə baxmayaraq, Xankəndi də, Xocalı da, digər şeylər də, ərazilər də Azərbaycanın nəzarətinə keçəcək. Bu qaçınılmazdır. Çünki bura Azərbaycan torpağıdır, başqa çarəsi yoxdur. Ermənilər də zaten təminat verir. Prezident İlham Əliyevdən yüksək səviyyədə bir təminat verir. Yaşamaq istəyirlərsə yaşayarlar, olmaq istəməyəndə özü tərcih edə biləcək vətənləri var, dövlətləri var, keçə bilirlər. Amma iş budur ki, beynəlxalq hüquqa görə Azərbaycanın əraziləri bəllidir. Yəni Qarabağ, Xankəndi də, digər ərazilər Azərbaycan. Və yayımızın sonunda bu önəmli bir gündə izləyicilərimizə, yəni arzularınız, istəkləriniz, diləkləriniz, yəni vətən, millət üçün bir olmaq yolunda istəyərdik tövsiyələrinizi dinləyək. Nə deyim, yəni əsas məsələ azad olmaqdır, ruhən azad olmaqdır. O yolda azadlığı, Məhəmməd Əli Müsəlsizdən dediyi kimi, yəni insanlara hürriyyət, millətlərə istiqlal şüarını qorumaqlarını, bir də bir dəfə yüksələn barayın bir daha enməməsini arzulayıram. Yəni, Azərbaycan dövlətinin uzun ömürlü, tarixinin uzun və şərəfli olmasını arzulayıram. Xalqımı da firavan, güzel, rahat yaşayan bir xalq olarak görmek istedim. Arzumuz budur, başka bir şey gelmir. Tabii ki xalq deyince biz de içimde varız, dolayısıyla ayırmayalım o zaman. Oldu, çok sağ olun. Teşekkür ederim, çok sağ olun. Siz de sağ olun. Bayramımız mübarek. Sağ olun.